Hal-hazırda Sabirabadın Qalaqan kəndində yaşayıram. Gördüyünüz bax bu evdə mənə məxsusdur. Demək 4 ay bundan qabaq xəstəxanada ağrı kəsici əvəzinə elə bir iynə vurdular, püskünə qoydular. Gəldim əsəbimdən ölürdüm. 3 gün boğazımdan çörək su keçmədi, bildirmişəm də dəfələrlə. Ot vurdum hər yeri, meşiyimi otladım. İcra başçısının yanında dəfələrlə olmuşam. Mavim qəbul edib dəfələrlə. İlham Əliyevin o Hüseynə məktub Surosun Telegrama, Mehriban Əliyevə göndərmişəm. Oktay Şirəliyevdir, Şirxəliyevdir, nədir o səhiyyə naziri. Allah onun bəlasını versin. O da məktub göndərmişəm. Fevqəladə Hallar Nazirliyinə göndərmişəm. Ramil Subova göndərmişəm. Baş prokurorluğa göndərmişəm. Əlim çatan bütün yerlərə. Müraciət eləmişəm dəfələrlə. Ki, özüm də 61 manatdan alədə 3 nəfəri saxlayıram mən. Özüm də əlil, başı kəs bexdirib xəstəsi, həm ağcıyar verəm, həm də bab bexdirib xəstəsi, bab bu vəziyyət. Pastel xəstəsi. Dəfələrlə mənə heç bir köməli olunmaya. Baş həkimə göstəriş verir icra başçısı ki, köməli olunsun, dava dərman köməli geliyor. O da acıqcan, getdim mən ora baş mərkəzi xəstəxanaya Sabirabad rayonunda. Oğraş gözü ilə görən baş həkim tapşırıq verdi, iğnəni vurdular, lap püskünə qoydular mənə. 2 gün mənim boğazımdan sudan başqa heç bir şey keçmədi. Dəfələrlə də müraciət eləmişəm, da yenə deyirəm. Sahil Babayev. Nazir yox, maşennik. Maşennik nömrə 1. Sabirabada gəldi bir 10 gün bundan, 15 gün bundan qabaq vətəndaşların qəbul eləməyə. Allahın dostunun yağışın altında bizi küçədə saxladılar, bıraxmadılar Varatadan səhəri. Gənclər mərkəzi deyilir, orada qəbul eləyirdi vətəndaşları. Vətəndaşları qəbul eləmirdi, orada daha doğrusu yaltaqları, öz oğraşların qəbul eləyirdi, özü kimilərin. Bizim kimi əlillər, şikəssər hamısı yağışın altında qapına. Onunla bağlı mən YouTube kanalında çəkib qoymuşdum orada. Yəni... Deyirlər ki, ölkə başçısının heç nədən xəbəri yoxdur. Mehriban xanımın heç nədən xəbəri yoxdur. Prezident bilmir, böyrü başı edir. Onda prezident bilmirsə, xəbəri yoxdursa. Deməli, bu prezident dur da, boşdur, boş, elə-belə. Prezident dur. Bu nə deməkdir ki, biz dərdimizi kimə deyək? Mən keçən çıxışımda dedim ki, insan kimi. 50 də həmən çıxış eləmişəm. Ki, mənə vadər eləmiyorsun, keçin başqa-başqa pis-pis sözlərə. Nədənsə mən də dilmə gətirim, mənə yaraşdırmıram özümə. Bu cındır şərəfsizlər mənə məcbur eləyir. Mən heç kimi hərrəmirəm, mən heç nədən qorxum yoxdur. Heç nədən. Burda da doğru, buranı da keçib ucuy. Yaşayarsınız burda, bax ora, bax. Yaşanar burda, insan yaşayar burda. Nə səbəbə dəli idim, mən qudurmuşdum, mən öz evimi yandıram. Hə? Demədiyim, səsimi çatdırmadığım orqan qalmadı. İcra başçısı alçaq şərəfsiz. Mənə köməli gəlirdi, eləni ki, göstəriş verdin ki, inəni vırnı öldürün, ha? Allah sizin balalar uzu qabağıza döşəsin, oğraşda, ha? Prezidentin, prezident özü şəxsən eləyir. İlham Əliyev, nə qədər demək olar? Yazılı mənə əlimdə çəklər var, poştun çəkləri var hamısının. Göndərmişəm, dəmin var uza. Niyə maraqlanmırsınız vətəndaşına? İt yerinə qoymuşsa vətəndaşı. Vətəndaşı it yerinə qoymayan itin balasıdır. Oğraşın yekəsidir. Pis deyərəm, deyəcəm də o. Getsin it, çöplətsin işi ilə məşğul olsun. Xalqın içində qəriyyətdə oğlanlar, kişilər və çıxıb oturacaq, idarə eləyəcək xalqı. Beləcək oğraşda xalqın başını kəsir, qanını içir. Oğraşlar, alçaqlar. Gedin özünə girənlə oynayın. Bundan belə laf başqa cür eləyəcəm. Gəlsin də kişidir, duxu var o prezident. Gəlsin o Sabirabada da. Gəlsin o vətəndaşların içinə girsin. Görmür, bilmir. Hər şey bilir, hər şeydən də xəbəri var. Yox etsəm, məktub yazmışdım, telegrama vırmışdım Surosuna. Ona da xəbəri yoxdur. Adama deyərlər, ölkədən xəbərsiz prezident bizə lazımdır, rədd olsun.
Çox, qurtardı. İcra başına dəfələrlə deyirəm, sən prezidenti saymırsan. Ay, mən heç kimi ərləmirəm. Gün nə qədər bizim prezident bambılıdır, onu təyin elədi icra başına. Deputata elçinə zəy vurmuşam, Sabirabadın deputatına. Prezidentinə fırlayıram, ay, deyir mən. Görəyə bizim ölkəni kim idarə eləyir, ya? Axırıncı dəfədir. Mən sözümü dedim. Söndür.